Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Qəbələ TV-nin efirində söz bizdə, gündəlik informasiya proqramı ilə sizlərin qarşısındayıq. Studiyada mənim Aydan Həmidqızı. Günün əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Ermənilər Qarabağda evlərinə od vururlar ki, azərbaycanlılar qalmasın. İşğalçı Ermənistan ordusunun rəsmən təsdiq etdiyi ölülərinin sayı artdı. Əskərlərimizin bu mesajı hamını kövrəltdi. İndi isə daha ətraflı. Xəbər verdiyimiz kimi Ermənistan ordusu Qarabağdan mərhələli şəkildə çıxmağa başlayıb, eyni zamanda ordu ilə yanaşı bölgədə yaşayan ermənilər də yaşayış evlərini tərk ediblər. Fotolardan göründüyü kimi ermənilər işğal altında olan Azərbaycan torpaqlarını boşaldırlar. 30 ildir Azərbaycanın doğma torpaqlarını zəbt edən ermənilər bu azmış kimi gedəndə də maksimum ziyan vuraraq kəndləri tərk edirlər. Onlar evləri, meşələri yandırırlar, abidələri dağıdırlar və salamat qalan hər şeyi sıradan çıxarırlar. Bu ermənilərin necə xəstə təfəkkür sahibi olduqlarını xəbər verir. Qeyd edək ki, Qarabağdan çıxan ermənilər birbaşa Yerevana üst tuturlar. Ermənistan tərəfi məhv edilən hərbiçilərinin sayını açıqlayıb. Beləliklə, bugünədək Ermənistan tərəfinin açıqladığı itkilərin sayı 1339 nəfərə çatıb. Onlar arasında həm çağırışçılar, həm də müqavilə əsasında və ehtiyatdan çağırılan hərbiçilər də var. Onda qeyd edək ki, işğalçı erməni ordusu daha 37 hərbiçisinin öldürüldüyünü etiraf edib. Xəbər verdiyimiz kimi Madagizin işğaldan azad olunmasından sonra su qovuşan Azərbaycan bayrağının sancılmasından tarix anlarını əks etdirən video görüntülər yayımlanmışdı. Su qovuşanda Azərbaycan bayrağını meydanda dirəyə taxaraq dağlandıran əskər İlkin Fərzəliyev olub. Onun erməni bayrağı adı ilə taxdığı əski parçasını ayağı ilə kənara atması çoxlarının yaddaşına həkk olub. Bizə fərəh hissləri yaşadan həmin əskər İlkin Fərzəliyev ünvanına deyilən xoş sözlərə görə Azərbaycan xalqına təşəkkür edib. Qeyd edək ki, İlkin nişanlıdır. Yolunu həsrətlə gözləyən xanım bütün həyatını övladlarına qurban vermiş ana və ən əsası qəhrəmanını gözləyən Azərbaycan xalqı var. Allah səni var eləsin. Sağ ol əziz qardaşım. Sənin kimi igid qardaşlarımız çoxdur. Bütün igid qardaşlarımızı salamlayıram, öpürəm, bağrıma basıram. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Yerdə qalan qazilərimizə can sağlığı, yaralı olan əsgər qardaşlarımıza da Allahdan şəfa diləyirik. Sağ olun, sənlə Azərbaycan fəxr eləyir. İnşallah bunu paylaşacağım Instagram səhifəmdə, qoy səni tanısınlar. Ki o bayrağa təpik vuran hansı oğlan olur? Var olun, var olun. Var olun, alın istəyir mənim qardaşımı. Alın istəyir, var olun, var olun. Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdə divarlara hərbiçilərimizin yaşadıqları rayonların adlarını yazması ənənəyə çevrilib. Lakin bu dəfəki yazı sosial şəbəkələrdə həssaslıqla qarşılanıb, daha ətraflı sujetimizə nəzər salaq. Vətən müharibəsinin iştirakçısı Elçin Əhmədov tikililərinin birinin divarına maştağa bir nömrəli internet sözlərini yazıb. Bundan sonra hər kəs onu tapmağa və dəstək olmağa çalışıb. Elçin Əhmədov özü həmin internet məktəbində böyüyüb, indi isə 3 övlad atasıdır. Döyüşlər başlayanda da könüllü olaraq müharibəyə yollanıb. Elçin Əhmədov bu gecə sosial şəbəkə hesabında əskər yoldaşları ilə birgə döyüş zamanı çəkdirdiyi şəkli paylaşaraq bunları yazıb. Stat. Yastığımız vətəndaşı yorğanımız qara olsun. Neçə vaxtdır sosial şəbəkələrdən uzaq. İndi görürəm ki, bəzi təxribatçılar ağlına gələn də yazırlar. Siz bilmirsiniz, buralar necə soyuqdur, necə əziyyətlərə qatlanırıq. Ali Baş Komandanımız hər şeyi götür qoy edir. Nə etdiyini də gözəl bilir. Biz nə soyuqdan, nə şərəfsiz düşmənimizdən qorxuruq. Bəli, müharibədir, hər şeyə dözməliyik. Şükürlər olsun dözürükdə. Hara qədər desələr, nə vaxta qədər desələr, vətən keşiyində durmağa hazırıq. İndi sizlərə sadəcə səbirli olmaq, ölkəmizin, rəhbərimizin yanında olmaq, onun fikirlərini dəstəkləmək düşür. Vaxt var idi, nə Şuşa, nə Kəlbəcər, nə də işğal olunmuş rayonlarımızı görə bilirdik. İndi isə Şuşada biz çay içirik, ocaqda qaynatdığımız çayı. Davam edirik. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyevin səhər işədə piyada gedərkən çəkilmiş görüntüləri yayılıb. Daim öz sadəliyi ilə seçilən Hikmət Hacıyev bu dəfə də sakinlərin diqqətini çəkib. Onlar Prezidentin köməkçisi ilə salamlaşıb, onu Azərbaycanın tarixi qələbəsi münasibəti ilə təbrik ediblər. Hava proqnozu ilə davam edirik.
Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində yağmursuz keçəcəyi gözlənilir. Bölgəmizdə olan hava şəraitinə gəldikdə isə, sabah Qəbələdə hava şəraiti tutqun olacaq, axşam saatlarına doğru yağış yağacağı gözlənilir. Siz də gördüyünüz, bildiyiniz xəbərləri bizimlə bölüşmək istəyirsiniz, sizə ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayın. Sizinlə studiyada mən idim, Aydan Həmidqızı. Salamat qalın.